Assalomu alaykum qarindoshlar. Bu yaqinning yoqi tor dunyosida ajoyib g'aroyib tortishmalar boshlanib ketdi. Nima tugamaydigan ilm berim, nima tugamaydigan fitna fasod bu? Ulug' oy, ulug' kunlarning hurmati yo'qmi? Vatanda qarindoshlar qirilyotdi, nohaq o'lyotdi, tirik so'yilyotdi. Och singillarimiz Xitoyga zo'lab berilyotdi. Farzandlarimizning izdirigi yo'q. Buni unutib qoldingizmi? Chat eldagi qarindoshlar ichinishlik xabarlarning dardida uyqu yo'q, dum yetib, dum qopayotdi. Tamam. İqtisad məsələləri sizlər üçün mühim olğan bolsa, biz üçün vətən, xalqımız mühim. Hər qandaq məsələ bolsa, yolunu, adamlarını tepib həll qılınla. Bütün xalqın dərdi özünün aşıdı. Bundaq paketsiz əməliyyət yox, söz çöçəklərini tarqıtıb xalqın birlikini, ümlikini buzmaqla. Elimi günümüz içinişli xəbərlər bilən tulub tişib getdi. Sizlərinə asassız gəplərinlər bizni bezar qıldı. Biz birlik ümlük dədidə. Sizlər niminin dədidə. Elimi bu günlər iğirdin artıq kəvatıdı bizgə. Birini casus dedik. Birini alim dedik. Birini dinsiz dedik. Birini ziyali dedik. Onlar kim? Siz kim? Mən kim? Əməliyyətdə kitabımız bir, dinimiz bir, millətimiz bir, dilimiz bir bolğan Şərqi Türkistanlıq Uyğur. Bizim düşmənimiz birla. Bizgi zulüm, zulmət boğatqan rəzil, noçar Xitay təcavüzçiləri. Nişanımız bir, o bolsumu millətimizni Xitay zulmədən qutuldurub vətənini azad qılış. Xitayının Əsrlər, yıllar bizni oyunğa səp qoyub, oyunumuzni körüb, bizni gəflətdə yoqutışqa orunğını yetib aşıdı bizgə. Əmdi bolsumu ornumuzdan turub, bir-birsimiz bilən ittifaq bulub, Xitayğa qarşı can qılaylı qarindaşlar. Baş sunsa bök içidə, qol sunsa yan içidə dəptikə qarindaşlar. Xalqının qızğınlığı və birlikini buzuşqa səbəb buladığan hər qandaq macıralarını tor yüzüdə tarqatmısanla. Siləgi təvsiyə.